Sabahınız xeyir olsun, əziz həmkarlar. Əziz dostlar, necəsiniz? Əhval-ruhiyyəniz necədir? Yaxşıyıq, siz necəsiniz? Yaxşıyıq, biz zəfərimizdən tez-tez danışırıq. Bugün bir neçə dəfə müxtəlif mövzularda bu məsələyə yer ayırdıq və bilirəm ki, siz də Zəfər Kubokundan danışırsınız. Ağdamda birinci Zəfər Kubokundan danışmamısınız onu? Ağdamda. Bəli. Ağdamda keçirilib, bəli. Özdə qazilərimiz arasında. Əla, o zaman siz davam edin. Təşəkkür edirik, Tofiq, çox sağ olun. Biz davam edirik, dinləyicilərimiz üçün səslənək və televiziya tamaşaçılarımız üçün də qonağımızı təqdim edək. Qonağımız Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasovdur. Raqif müəllim, xoş gördük sizi studiyamızda. Sabahınız xeyir olsun. Və mövzumuzu deməli artıq danışa, müzakirə edək. Ağdamda keçirilən birinci Zəfər Kuboku. Bu kubok haqqında danışın, bu necə oldu, yarışma baş tutdu, məqsədi nədir? Əvvəlcə ideyadan danışın, kimin ideyasıydı, çox maraqlı və çox yaxşı ideyada təşəbbüsdür. Təşəkkür edirəm dəvətinizə görə, televiziya kanalından bizi seyr edənləri salamlayır, radioda bizi dinləyənləri salamlayır Azərbaycanımıza. Zəfər günlərinə ərəfəsindəyik, bir il bundan öncə 44 günlük vətən müharibəsi bizi qalib xalq kimi dünyaya tanıtdı. Müzəffər Ali Baş Komandanımız, rəşadətli Azərbaycan ordusu Azərbaycanı 30 il həsrətində olduğu torpaqlarına qaytardı və şəhidlərimizə Allah rəhmət eləsin, onların canı bahasına, qazilərimizin canı bahasına bugünkü gün biz bu günləri artıq işqaldan azad olmuş ərazilərdə keçirilən tədbirlərdən danışırıq. İdeya xalqdan gəlir, cəmaatdan gəlir, belədir və biz də əlbəttə ki, xalqımızın, cəmaatımızın, gənclərimizin, idmançılarımızın, qazilərimizin təşəbbüsünə qoşularaq əllər abasında olan Qılınc Oynatma Federasiyası ilə bərabər olaraq Bakı Şəhər Gənclər İdman Baş İdarəsi olaraq cari ilin aprel ayından paytaxtın inzibati rayonlarında qapı-qapı qazilərimizin evinə getirir. Raqib bəy, bu sözün üstündən keçməyək. Tamaşaçılar üçün dinləyəcək ona maraqlıdır. O xalqdan gəldiyini onu bir açıqlayın. Ətraflı deyin görə necə gəldi xalqdan? Bu necə ola bilər? Necə yarandı? Əslində, hər bir görüş, hər bir tədbirdə biz azarkeşlərdən, valideynlərdən, qazilərdən, idmançılardan gələn təklifləri təhlil edirik və elə Gənclər İdman Nazirinin siyasəti də ondan ibarətdir ki, hazırlanan normativ hüquqi sənədlərdə tədbirə planında yerlərdən gələn təklif əsasında iş qurulsun. Onda o həm sevilir, həm həmin layihəyə baxılır, dinlənilir, onun ətrafında müəyyən toplum cəmləşir və bunun nəticəsi olur. Xalq psixologiyası nəzərə alınır da burada? Bir mənalı. Qaydaq, xalqın evladları da bu ilə orada iştirak edənlər. Bəli, qaydaq bizim o Zəfər Kubokumuza. Bilirsiniz ki, qazilərimizin evinə qapı-qapı gedərək biz təklif etdik ki, və həmin ərəfələrdə bilirsiniz ki, Paralimpiya oyunları da keçirilirdi Tokyoda. Biz təklif elədik ki, əl arabasında olan Qılınc Oynatma Federasiyası ilə bərabər, əgər siz meydanda sözünüzü demişsinizsə, niyə də idman meydanında sözü deməyəsiniz? Ayaqda durmaq üçün ayaqların olmağı mütləq deyil və bugünkü gündə Şuşanın fətindən sonra Olimpin fətinə doğru gəlin gedək və buna, bu layihəyə, bu təklifə müsbət cavab verən qazilərimiz də oldu. Onlar arasında artıq bir təlim başlandı, keçirildi və qərar verildir ki, işqal altından azad olmuş ərazilərdə birinci yarışımızı keçirək. Növ hələ belə seçilməyib qılınc və bugünkü gündə qılınc bir silahın növüdür və silahımız əlimizdədir, dəmir yumruq yerindədir və işqaldan azad olunmuş ərazidə məhz Ağdamda, məhz Pənah Əli xanın evinin önündə necə ki zaman-zaman dövrlərdə həmin ərazilərimizə yağı düşman müxtəlif belə deyək göz dikənlər olmuşdur, amma Azərbaycanın övladları, oranın sahibləri hər dəfə bu baskıya şücayəti ilə cavab vermişdir. Bu günləri də qazilər şərti olaraq Pənah Əli xanın, bilirsiniz ki, Ağdam, Füzuli, Cəbrayıl, bunlar hər bir yer dağıdılıb və cənab prezidentimiz bunu dəfələrlə vurğulayıb, biz bunu kadrlardan da seyr etmişik. Şərti olaraq bir çadır düzəlmişdi və o çadırın içində Azərbaycanın hələ eramızdan əvvəlki dövrünün xəritələri və bayraqları asılmışdır və o çadıra Pənah Əli xanın evinə,
rəmzi olarak evinin girişini qazilər qoruyurdu. Yani güzel. Ha, ve bu qazilər həm de idmançılar idi da. Yox, bunlar artık belə deyə, bu evə digər səbəbə göre nəticə göstermeyen nəri idi. Məğlub, əslində məğlub sözü işlətmək düz deyil. Orada nəticə göstermeyen qazilər. Nəticə göstermeyen qazilərimiz idi. Ama digər 4 qazimiz yarım final döyüşünü başladı. Ve belə maraqlı oldu. Biz yekunlaşdırırıq. Çünkü həmkarlarımızı görürüksə bu deməkdir ki, sağlaşma vaxtıdır. Qətiyyən sizə mani olmaq fikrimiz yoxdur. Sadəcə siz söhbətinizi radio dinləyiciləri üçün davam etdirəcəksiniz. Biz də sizə mani olmayalım. Lazım olan bütün informasiyonu əldə etdik. Mövzumuz bu səpkidə davam edəcək. Təşəkkür edirik sizə, əziz həmkarlar.